Vakfı'nın izleyicileri, bugün sizlere Balakənd rayonunda Rəşid Behbudov küçəsində yerləşən gözəl bir torpaq sahəmizi təqdim edəcək. Qeyd edim ki, Rəşid Behbudov küçəsi, yəni padarların küçəsi kimi adlandırılan bir ərazilərdir dostlar. Torpaq sahəmiz gördüyünüz bu torpaq sahəsidir. Minimum 2,5 sot olmaqla, yəni 2 sot yarım olmaqla torpaq sahəmiz yenicə olaraq satışa çıxarılmışdır. Deməli, qeyd etdiyim kimi qarşı tərəfinə baxa bilərsiniz. Asfaltlanmış yoldur dostlar. Torpaq sahəmizi də qeyd etdiyim kimi 2 sot yarımdan əldə edə bilərsiniz. 1 sotu 4000 manata təklif olunur dostlar. Çünki bu ərazilər həqiqətən də Balakənd rayonunda sayılıb seçilən ərazilərdir. Rəşid Behbudov küçəsi Balakənd rayonunun mərkəzi küçələrindən biridir. Qaz xətlərinə nəzər salaq, tam olaraq qaz xətləri qarşısından keçir. İndi isə keçid alaq ətraflı olaraq hər bir tərəfləri ilə sizləri tanış edim. Qeyd edim ki, əgər torpaq sahələri axtaranlar varsa, yəni kiçik torpaq sahələri axtaranlar varsa, buyursunlar, ekrandakı nömrələri yıxsınlar. Ekranda gördüyünüz nömrələr şirkətimizə məxsusdur. Buyurun, videoya baxaq. Deməli, ərazilər dostlar, gördüyünüz bu ərazilərdir. Kifayət qədər eni vardır. Yəni, 2,5 sot torpaq sahəsi əldə etsəniz, qarşı tərəfinə düşən hissəsi 11 metr olacaqdır və arxa tərəfinə düşən hissəsi də 22-23 metrdən ibarət. Yəni 11-12 metr qarşı tərəfinə düşən hissəsi vardır. Bu da gözəl bir göstəricidir. Həyətində gördüyünüz kimi çoxlu sayda, belə deyim, ağaclar əkilmişdir. Yəni meyvə ağacları ilə əhatə olunmuşdur. Armud ağacları vardır daxilində çoxlu sayda. Hər bir tərəflərdə də yeni evlər inşa olmuşdur. Yəni qonşuluqlarla əhatə olunan bir ərazilərdən hesab olunur dostlar. Qaz, su, işıq hər birinin də ayrı-ayrılıqda çətinliklə qarşı-qarşıya qalmayacaqsınız. Gördüyünüz kimi hər biri ayrı-ayrılıqda qarşısından keçir dostlar. Yəni daxilində sahibi tərəfindən suvarma sistemi ilə belə deyim təchiz olunmuşdur. Qiymət sizlərə təqdim etdim. 1 sotu 4000 manat olmaqla gördüyünüz bu ərazini əldə edə bilərsiniz. 2 sot yarımı 10000 manata. Minimum 2 sot yarım olmaqla torpaq sahəsini ala bilərsiniz. Qarşı tərəfi də yoldur dostlar. Gördüyünüz kimi tam olaraq asfaltlanmış yoldur. Zəng vurun, bizimlə əlaqə saxlayın. Qeyd etdiyim kimi minimum torpaq sahələri axtaranlar AX Qrup şirkəti ilə əlaqə saxlasınlar. Deməli dostlar, əgər sizdə də əmlakın alışında və yaxud da satışında hər hansı bir çətinlik yaranıbsa, üzünüzü AX Qrup şirkətinə doğru tutun. Çünki bizim şirkətimiz vasitəsilə satmaq istədiyiniz əmlakı tez bir zamanda sata bilərsiniz. Əgər bazar qiymətinə uyğun olduğu təqdirdə tez bir zamanda sata bilərsiniz. Çünki auditoriyamız çox böyükdür. Çəkdiyimiz video çarxlar təqdimatlı şəkildə həm Azərbaycanın daxilində və Azərbaycanın xaricində hər bir tərəflərdə göstərilərək əmlakınızın tez bir zamanda satılmasına nail olunur. Deməli, torpaq haqqında bütün məlumatları sizlərə verdim. Balakənd rayonunun Rəşid Behbudov küçəsində, yəni köhnə padarlar adlandırılan küçədə yerləşir dostlar. Həyət yanıdır, yəni kupçada məqsədli təyinatı həyət yanı torpaq sahəsidir. Çox sağ olun, hər birinizin diqqətinizə görə minnətdaram. YouTube kanalımıza abunə olmağı unutmayın dostlar. Çəkdiyimiz video çaxları paylaşın. Paylaşın ki, əmlak axtaran dostlarınız axtardıqları əmlakı rahatlıqla, heç bir çətinlik çəkmədən AX Qrup şirkətində tapsınlar. Sağ olun.